Sabahınız xeyir olsun. Bugün Tovuzun çətin günündə hamımız əlbirik, hamımız bir yerdəyik. Bir səhər gözəl, rahat səhər açılıb, hər şey sakitçilikdir. Bu qardaş da Tovuza yardım gətirib, sağ olsun. Döyükçülərimizə, hərbiçilərimizə yardım gətirib, Allah kömək olsun. Kərbəlayı yenə başladı. Bu Ciquş qardaşımızdır, Qandam qardaşımızdır. Oturmuşuq Kərbəlayının qardaşı evində. Sağ olsun, indi gedəcəyik. Bu qardaş da öz gətirdiyi yardımı şəhid ailələrinə, döyüşən qardaşlara təqdim edəcək Allahın köməyindən. Adınız nədir qardaşım? Adım Elnurdur. Elnurdur. Hardan gəlirsiniz? Bakıdan gəlmişəm. Allah yaxşı. Bakıdan gəlib bu qardaşı da indi öz gətirdiyi köməyi. Sağ olsun, yığıblar. Tək mən eləməmişəm. Yəni dostlarımız var. Adlarını çəkə bilərsən. Adlarını çək. Adları Elvindir. Allah yaxşı. Sonra Nurlandır. Orxandır. Maşallah. Qonşularımız yemək pişirirlər. Maşallah, maşallah. Hə, Allah hamısını hələ nurlandı. Bir yenə nurlan var. Həmir bir yenə Allah canlarını sağ eləsin. Allah canlarına görə çox sağ olsun. Sağ olsun, sağ olsun. Xan nurlandı. Bizim qardaşımız sağ olsun. Hamısını, adları çəkilən qardaşlarımızın hamısına minnətdarıq. Hamısına əllərindən öpürüz. Sağ olsun. Hamısına. Hamısı sağ olsun. Amin, amin. Sağ olsun, əziyyət çəkiblər. Tovuzun bu çətin günündə, ağır günündə köməyə gəliblər. Belə qeyrətli, belə vətənsevər qardaşlarımızı alqışlayırıq. Kərbəlayı Zöhrabın da ilk əlmə sözünü eşitmək istəyərdik bu qardaşların görəcək iş barəsində. Allah sizdən razı olsun. Belə gündə digərləri kimi, hamı kimi dəstək lazımdır. Onu siz birbaşa bugün göstərdiniz. Çox təşəkkür edirəm. Müharibədən ələvə xalqın böyük birliyi lazımdır. Birliyi olmasa, müharibənin udma olmaz. Bütöv vətəni yekdil millət birləşdirə bilər, bütöv saxlaya bilər. Bax, sizə də təşəkkür edirəm. Yekdili olduğumuzu sübut elədiniz. Siz gənclər hərbiçilərimizə, döyüşçülərimizə yardım gətirmiş. Çox təşəkkür edirəm. Allah sizdən razı olsun. Allah hərbiçiləri qorusun inşallah. İnşallah, inşallah qalxacaq, o çəkilişi yeniləcək, orada birbaşa təqdim edəcək qardaş öz yardımını, öz köməyini. Sağ olun, Allah köməyiniz olsun.